Mingəçevirdə xəstənin qarın boşluğunda tənzif unudan həkimə cinayət işi açılıb. Bu barədə Mingəçevir Şəhər Prokurorluğundan məlumat verilib. Qeyd olunub ki, Mingəçevir Şəhər Mərkəzi Xəstəxanasında cərrahi əməliyyatın düzgün icra edilməməsi barədə müraciət əsasında Şəhər Prokurorluğunda araşdırma aparılıb. Araşdırma zamanı həmin tibb müəssisəsinin mama ginekoloqu Leyla Cəfərova tərəfindən Aysel Qurbanovanın üzərində həyata keçirilən cərrahi əməliyyat zamanı qarın boşluğunda tənzif unudulmasına əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Cinayət Məcəlləsinin 314.1-ci səhlənkarlıq maddəsi ilə cinayət işi başlanıb. Hazırda istintaq davam edir.